A ver. A ver. ¡Lobo! ¡Lobo! Şimdi de sen yakışsan. Ben yakışıyorum. Sen de bana bak. Lemo. Lemo ne diyorsun? Lemo. Yakışsan Lemo. Çok korktu. Bakışta Lemo, bakışta. Faydalı evimize. Senin 15 dəqiqə. 15 dəqiqə vaxtım var. Bəhramı hardan olsa tap, eşidirsən? Hardan olsa tap onu. Bəhram, Bəhram. Sən bunu necə eləyə bildin, hə? Haradaydın ha sen? Rayonu gittim. Ha sen rayona hiç gitmem sen. Orada olmamsan sen. Ata. Ha sesini kes. Geçiyorum harada olmamsan ha sen. Nazi. Çay getireyim. Elçin. Şevkat'a. Zazı ver sohbetimizi eli. Aşık düş aşağı indi gelir darıxar sen ne kadar istiyorsan. Düş aşağı indi gelecek. De görüm harada olmuşsa ne sen? Orada olmuşsa ne sen? Cevap ver. Səndən bir xahişim olacaq, Sevda. Əlbəttə, buyur. İstəyirəm ki, biraz da təlimlərə yazılım. Daha da ciddi işimlə məşğul olum da. Nə yaxşı. Yəqin bu işdə sizin tanışlarınız, adınız onlar da kömək üçün. Düzdür, tanışım yoxdur, amma mən mütləq maraqlanacağım. Yaxşı olardı. Çünki onsuz da siz mənə burada da kömək eləmişsiniz. Bundan sonra da mən sizə borclu qalaram. Özün bilirsən ki, mənə Nadir müəllim tapşırıb. Bilirəm, bilirəm, amma eləməyə də bilərdin. İkincisi də, mən sənin həmişə yanında olacağım. Həmişə də sənə kömək edəcəm, narahat olma. Çox sağ ol. Təmizdə buranı. Tez elə. Təmizdə axı. İndi deyil. Təmizdə. Dayan.
Neynirsən sən? Neynəməliyəm ki? Mənim yerimə kim olsa onu öldürərdi. Bilirsən ki, Çingiz bizim düşmənimiz deyildi. Hamımız onun xətrini istəyirdik. Çingiz mənim qardaşım olub. O mənim ailəmdən qalan tək adam idi. Zümrüd də mənim qızımdı. Mənim yeganə qızımdı. Xəbərdarlıq edirəm sənə. Uzaq dur mənim qızımdan. Mən də sənə heç nə eləməmişdim. Amma sən hər şeyi mənim burnumdan gətirirdin. İndi sənin qızın öz əli ilə mənim qardaşımı öldürüb nə gözləyirsiniz məndən? Cavab ver de ha? Düz rayona gitmemiştim. Gidebilmedim. Niye? Dostum var, onun maşınla gidecekti. O da maşınla adam vurdu. Adam vurdu? Ha. Adamın vəziyyəti pis idi deyənə xəstəxanaya aparmalı olduq. İndi harada o adam? Xəstəxanada yaxşıdır? Hə, yaxşıdır. İndi yaxşıdır. Bəs nə xəbər eləmədin? Özüm xəbər eləmədim ki, narahat qalmayasınız da. Yalandan dedim ki, hər şey yaxşıdır. Çox narahat olmayasın. Danışarıq, ayala, danışarıq. Elçin, qayıtmısan ha? Eşitdim ki, çıxıb gedirsiz, gəldim mən. Adan yürək. Siz burada nə edirsiniz, ha? Başımıza iş gəlmədi. Bütün yol əhvalatları sizin başınıza gəlir, amca. Qəzaya düşmüş. Danışırsan. Necə qazaya düşmüşsünüz? Yaxşısınız indi? Yaxşıyıq. Hə, nə, yaxşısınız. Gedən xəstəxanaya. Ata, ehtiyac yoxdur. Sənə ehtiyac yoxdur, amma bəlkə ləmana var. Yox, yox da dedim, deyir, yaxşıdır hər şey. Yoxdur, yoxdur, yaxşı. Biraz qorxmuşam, uzanmaq istəyirəm. Qızım lazımdır. Gəl, gəl, gedək, kömək eləm sənə. Birdən bir şey lazım olsa qızım, çəkinmə, Şəfiqiyə deyə, Ofeliyə deyə, onlar olmasa Zümrüdə deyə. Yaxşı? İşləyin qızım. Gəl qızım. Yaxşı, narahat ol. Ata, izah eləyə bilərəm. Nəyi? Necə məsuliyyətsiz olduğunu? Yaxşı da Akif, uşağın üstünə getmə də görmürsən nə haldadır? Sən qarışma, eşidirsən?
Neynimi uşaqlar da zorla çağırdılar. Heç getmək istəmirdim. Sonra necə oldu ilişdim qaldım orada bilmirəm. Uşaqlar. O uşaqlar indi işin var deyə var. İşin olmasa o uşaqlar da olmayacaq. Onlar elə uşaq deyirlər. Onda batır da, batır da bu şirkəti. Akif bəsdir də, Akif də. Mən səndən nə istəmişdim, hə? Mən səndən nə istəmişdim? Adamları qarşıla, oteldə yerləşdir, vəssalam. Doldu da, Ato. Mən də istəyirdim bu işə alansın. İki gündən sonra iclasdır. Hə? Bax, o iclasda kim olacaq, hə? Həmən sənin qarşılamadığın bu adamlar. İndi boş-boş danışmaqdan nə çıxacaq? Bir oturun, bir fikirləşin, bir əlaç tapın da. Yaxşı olacaq. Abala, heç kimin işləməməyindənsə bizim işləməyimiz yaxşıdır. Bir müddət işləyək. Gedə şirkəti çıxdırək gələyək. Sən heç ara getmirsən. Ata, xayiş edirəm, mən də gedim də. Sən bir böyrənlə nə qarəsən orada? Nə bilməyə, uzaqdan baxaram. Hamı gedir, məndən qalb nə olacaq ki, ata, gedim də mən də. Ay, ata, belə istəyirsə qoy getsin də. Hə, də gedim də mən də. Nəsimə əmi də gələcək. Bax, elə, Nəsimə əmi gələcək, buradan bura mənə çağırmırsın. Mən də gedim də, kömək zədə eləyərəm nəsə. Yaxşı, diş qabağıma. Yerik. Çox sağ ol. Amma heç nə eləməyəsən, ha, orada. Qıraqdan baxatsan, yerik. Ehtiyatda ol, orada dözü çox yorma, yaxşı? Yaxşı. Get. Qızım, hara getirsən? Gedəcəm də Şükriyənin yanına. Fikrin qızılın yanında qalıb, hə? Mənim də fikrim qızılın yanında olur. İkimiz də anayıq. Gəl bir-birimizi başa düşək. Sən də mənim ikinci qızımsan. Gəl aramızdakı pərdəni götürməyək. Yaxşı. Görürsən, bu xanım niyə zən vurmur, əlaqə saxlamır. Nə? Nə mızıldanırsan? Bir nəfərdən xəbər gözləyirəm də. Nə xəbər? Yenə necə bir qarışdırırsan? Mən deyəsən, şirkətdə işləyirəm, ha? Yaxşı, bir nə şirkətdə işləyirsən də, hər dəfə başımıza vurursan. Gədə hazırlaşsa səni gözləyirəm, gecikəcəyik. Şu qoy çayımızı içək də. Şu vacib deyək çay, hələ birinci gündən gecikək. Oo. Ay, səhv. Nə deyim, nişə deyim. Alo. Salam xanım. Mən o radio verişindən sizə zəng vuran Nəsiminin oğluyam. Bir də mənə qulaq asın. Atam
utancaq adamdır, həssas adamdır. Ona görə sizə cavab verə bilmir. Amma atam çox razıdır. Hə, sizin zənginizi gözləyirik. Oldu, oldu. Aha. Bir dənə də mesaj. Düzələcək. Atam sizin dərdinizdən gecələr yemək yemir, səhər də səhər yeməyi yemir. Ha, yemir. Onunla əlaqə saxlayan bu qədər. Mesajı göndərdik. Mesaj. Telefonla oynayırsan? Özünə telefonla, səni gözləyirəm, bir bayaqda. Dur, gəl görürüm, tez ol. Telefonu götür də, yaddan çıxdı qaldı. Gəl, gəl, gəl görürüm, tez ol. Deyirlər ki, toy olacaq. Alo, salam, buyurun. Səfura xanım, sizin yazdığınız məqalə bizim çox xoşumuza gəlib. Çox sağ olun. Bəli, yazdığınız mövzuların çoxu sosial mövzular olduğuna görə dinləyicilərimiz üçün də sizin də oxucularınız var. Oxucular olandan sonra yazar tapılar, narahat olmayın. Elə biz də sizin kimi dəyərli birini verilişimizdə qonaq görmək istəyərik. Bilmirəm. Bilmirəm, bilmirəm. Bilmirəm. 2 gündür. 2 gündür baş sındırıram, beynim çatlayır. Amma ağlıma heç nə gəlmir. İclas neçədə idi? İclas. İclas çoxdan başlayıb. Nümayəndələrsiz içəri girməyin nə mənası? Olarsız alınmaz. Estağfurullah, hərdən elə sual verirsən. Alınsaydı, o boyda yolu gətizdirərdim onları. Ata, niyə gəlmirsiniz iclasa? Hara? İclasa? Nümayəndə var, iclasa girək. Yaxşı, onda çıxıq gedək evə də. Nə bilim, deyərik ki, nəsə oldu, çıxdıq getdik. Nümayəndələr tək qoyacaqsınız içərdə. Hardan çıxdı bu nümayəndə? Hə? Bəhramın getmədiyindən xəbərim var idi. Gedib mən qarşılayıb gətirmişəm adamları. Nə? Girin də tez. Sonra danışarıq. Sən də mənə öldürürsən ki, tez gəl. Bəs hanı bunlar? Gəl, gəl. Deyə gəldilər, indi özlərindən soruş. Dostlar, sağ olun ki, belə bir gündə mənə tək qoymadınız. Elçin, sən nə cüb gəlmirsən? Nə bilim, nadir idi də. Xahiş edir ki, sən gəlməsən, şirkətimiz batar. Sən də gəldin, ha? Yo, atam xahiş elədi, mən də gəldim, yoxsa hara gəldim? Mən səndən xahiş eləmiş, həmə? Sən işləməyəsən. Bildiyim, sənin işləməyindənsə bu şirkət batsa yaxşıdır. Sən yalnız baxasın, bildiyim? Atam, mən 5 yaşım var.
Neyse. Bu xanım adı Sevda xanımdır. O əvvəlcə sizə bir neçə dərs keçirəcək. Sonra başlayacaq işləməyə. Hayda, sizin gəlməzdiniz. Niyə, nə olub ki? Ya, orada dərs atıb gəlmişim, burada da gəlsəm dərsə. Keç otur. Neyse, əyləşin. Əyləşin. Əyləşin Sevda xanım. Sən demişdin ki, həkim səni çağırıb. Getməmsən? Hə, gedəcəm. Həkim dedi ki, təcili əməliyyata girməlidir. Ona görə biraz gözləyim. İndi gedim, Nicatı da hazırlayayım. Bir yerdə çıxacaq. Lap yaxşı. Nicatı götürmək lap yaxşıdır. Bacı qardaş mehriban olsunlar. Həmişə bir yerdə olsunlar. Ana bacı qardaş demişkən, sənin bir bacın olub, bəs qardaşın yoxdur? Bu hardan sənin ağlıva gəldi ki? Elə belə maraqlı oldu, ona görə də soruşdum ki, qardaşın var, yoxdur. Neyinirsən, indi bir başqa vaxt. Oturarıq, danışarıq sənlə bu barədə. Mən gedim. Yo, niyə ki biz elə burada evdə tək biraz söhbət eləyək? Sən də danışarsan mənə. Qızım, bu səni niyə belə maraqlandırır ki? Ana, soruşdum da elə belə maraqlı gəldi, soruşdum. Yaxşı, mənə başqa bir işin yoxdursa mən gedim. Biraz əvvəl də qeyd etdiyimiz kimi, bugünkü qonağımız artıq çoxlarınızın da tanıdığı Safura xanımdır. Bəli, Safura xanım artıq verilişimizin ikinci hissəsidir. İkinci hissədə də sizin istədiyiniz mövzudan danışacaq. Mən insanların hər hansı bir mövzuya fikir bildirməsindən danışmaq istəyərdim. Necə yəni? Məsələn, sizin verilişə həmişə tez-tez zəng eləyən bir dinləyiciniz var. Siz Nəsim müəllimlə danışırsınız. Deyəsən, adı elədir. O həmişə zəng eləyir, sizin verilişə öz fikirlərini bildirir. Mən istəyərdim ki, indi mövzunu o desin, biz də fikirlərimizi bildirək. Əlbəttə maraqlı olardı. Gəlin mahnı fasiləsinə ayrılaq, daha sonra ikinci hissəmizə başlayacaq. Orada Nəsimi müəllimə zəng eləyin. Mən onun uca zirvəsi, həm sevinci, həm qüssəsi. Nəsim, mən onun. Nə oldu bu qızın dərsi? Kənər dəngdi. Bəli, narahat olmayın. İndi Nadir müəllimin ailəsi gəlib. Burada işləyəcəklər. Yaxşı, oldu, sağ ol. Buyur. Sizə əsas iqtisadi terminləri izah eləyəcəm, sonra da digərlərinə keçəcəyik.
Ha, kızım başta göreydi, yüreğimiz çekildi. Yaxşı da başlayacak da, tabi biraz səbirli ol, başlayır. Birinci terminimiz alıcılığı kabiliyeti paritetidir. Peki, protretti. Hayır, o değil. Yok bir kabriyalet. Portret şeydi, telefonda olur ya. Oo, paritet ne deyirler? Paritet. İmkan verin başa salsın da. Adam ben ne diyorum ki? Sevda buyurun. Alıcılıq qabiliyyəti pariteti nəzəriyyəyə uyğun olaraq... Hayır kim, bak burada yazılıb ki, bak telefonda yazılıb ki, portret. Faydasım, karıştırma da, imkan ver kız izah eləsin. Düşünmən nədir? İmkan ver. Alıcılıq. Nəzəriyyəyə uyğun olaraq... Söhbət hansı nəzəriyyədən gedir? Nəsin, imkan ver də. Düşünmən də öyləm ki, Rəşiddir də, sözünü kəsir. Mən deyiləm, ilkin göz qaş edir ki, danışım. Nasıl bütün günah nadirden de? Niye yıkmışsın hamımızı bura? Düz değilsem. Elçin dur. Çık bayram. Benim sesim çıktı ki. Eşi. Ha bura bak. Zarafatı tutarım. Bundan sonra kimin sesi çıksa, sesinden kabak öz çıksın bu otaktan. İmkan verin kız izah eylesin. Ha buyur kızım. Demel parite, alıcılık kabiliyeti. İmkan ver. Parite. Buyur Sevda. Alıcılıq qabiliyyəti pariteti nəzəriyyə uyğun olaraq. Getdin kızım? Hə, getdim, gəldim. Hə, necə dişkürəyə? Yaxşıdır, həkim bizə deyəcək, gedib götürəcək onu. Rəşidin həkimini də gördüm. Hə, nə dedi? Ana həkim deyir ki, Rəşid sağılmağa doğru gedir. Sən məni bağladın bu yerə, bu göyə. Hanım, burada ne inirsin? Hayatım. Bu nedir böyle? Ne inirsin sen? Qolum qoşu var axı, ayıp değil. Sevgiye ayıp olmaz, Nesimi can. Ne? Nesimi, biz birbirimizsiz yaşayabilmərik, bunu kabul ele. İlkin en çok hoşum gelir. Rahatlandın? He de ha. Onu ele geçirmemiş, rahatlanan değilim. Her defa onu görende daha çok bağlanırım. Ha! Buraya gel görün. Ara gelsin ha. Uşaqlarla görüşmeye. Zəng elədən ki gelmeyeceğim. Niye? Sana sürprizimiz var. Getməyimi istəmirsən, sən denə qalım oturum burada da. Uşaqsa da mən. Ha bura bak. Sən gələndən özüm demirdim. İstəyirdim sürpriz olsun.
Grup yoldaşım buradadır, bizde. De, Özde geldi. Yakın gel. Utanmırsan sen. Ben sana adam bilmiştim, dost bilmiştim. Her şeyimi seninle danışırdım. Nadir! Kes sesini, Nadir. Senin kimi 200'lü adamların danışmaya hakkı yoktu. Danışana fikri yok, sen için bir soracak. Ne diyeceksin bana? Vuracaksan ha? Senin kimi adamlar ancak adam satmağı bilir, şerefsiz.